Selam Bıraşım. Hürmetli YouTube başarılarımız. Demeli burada Firdaklı'da o cüzelerimiz var. Onları biraz artırmış, biraz da büyüyüpler. İçeride saklıyorduk. Şimdi bunlar için geri cüzeldir ki hem tara çıksınlar, hem çölde olsunlar. Lazım olan da gezdirebilir, çöle çıkardık, gezdirek. Ya Allah, böyle koyak çöle, bu nedir? Ne değil bu? Buradan bir şey çekeceğim. Orada bir tane tar var. Ha, bir tane tar var. Prosto o beslenmiş. Cüzeler çoktu diye tek burası sulanmaz da buralardan eləyəcəyik. Aha. Bəli. Gözü kəsmək lazım olacaqdır. Sən çəkilə. Saxla gülən. Abi, buranın hələ yaxşı güyəldi. Ora elə getdim. Aha. Mən buranı niyə setkə edirəm ata? Gün düşsün diyə. Ha? Gün düşsün diyə. Ay sağ ol, gün düşsün diyə. Gün düşsün. Akşamlarda ağlayacak olsun da. Şurup balacı oldu, şurup uzun. Ne yakışır bu? Bu qabaqda gördüyünüz torpaq ərazi var ha, bir de buralar. Buralarda setka ilə həyat eləyəcəyik, üstü bağlı. Yaxşı. Həyat eləyəcəyik ki, çıxsınlar. Elə bir ki, həyat kimi də girsinlər həyata. Yaşarasınlar, istədiklər vaxtı girsinlər içəri. Başlattım. Oranı sən çata. Demək ki, yekunlaşdırdıq. Burada xırda düzələr qalacaqdır. Qapımız da odaya, qapısı da buranın qapısı da odaya. Qapını da çək. Çəkəm. O tərəfdədir qapı. Qapıya qapı. Ha, qapı. Hazır qapıdır. Bu qapını qoyacaq, bu da bu baş yerə. Burada tarmalar var. Tarma yox, tar. Tar, ondan daha. Hə, tar. Ha, yuxarıda yer qoymuşuq. Lamıçka salacaq buradan. Hadi. Buradan lamıçka salacaq ki, isti olsun yerləri. Burada setka qoymuşuq ki, günəş vursun. Elə də səhvədə, əyilsə ki, sağdır. Düş aşağı, aşağıdan çək. Burada setka qoymuşuq ki, günəş vursun. Hələlik bu qədər. Qalan şeylərə də baxaraq ki, nə edə bilərik. Çünki yekunlaşdırmaq lazımdır, cüzələri gətirmək lazımdır. Eləmə. Cüzələri gedib gətirin. Hələ tezdir, hələ tezdir. Qapını qoyaq sonra da hara. Hə, bu qədər. Üstündə budanmış, budadığımız üzümlərdir. Göyərirlər. Fikirlərsiz göyərirlər. Yəni görsənir ki, sübut olunur ki, yaxşı budamışıq. Belə sərgəli yaxşı olacaqdır tarma, şəftəli ağacımız. Maşallah çiçəkliyibdir. Şəftəli çiçəklə gözəl çiçək yoxdur da demək olar ki. Görün necə gözəldir. Qalacaqda böyrünə də əri ağacıdır, o da çiçəkliyibdir. Belə. Bu da alça ağaclarımızdır. Bu Naxçıvan göyçəsidir. Bu gavalıdır. Bu da kividir. Kivi də tumurcuqluyibdir artıq. Maşallah olsun. Tumurcuqluyibdir o da. Yəni bu qədər. Bu da smarodinadır. Smarodinamız da çiçəkliyibdir. Bu armud ağacımızdır. O smarodinadır. Çiçəkliyibdir. Qaraqat, qaraqat. Qaraqatdır o. Qaraqatın çiçəkləri görün necə gözəldir, sarı-sarı. Bu da armud ağacımızdır. Armud da çiçəkləmək üzrədir. Tumurcuqlar qoyubdur ki. Bu qədər. Keçən 6-7 dənə getmişdi bu. Bu armud. Amma bu il yəqin ki çox gözləri çoxdur. Gətirir çiçəkli, amma saxlaya bilmək söhbəti var. Bu cavan ağacdır. Görək nə qədər olacaqdır bu da. Çiçəyi saxlayacaqdır. Bu da Qazaxıstan sort üzümümüzdür. Bunu da budamışıq.
Evet, önce tumurcuklar qoyubdu. Bu biraz gec tumurcuqlayır, ama tumurcuqlar yeri var ki, yani inanıram ki, yaxşı olacaqdır. Bu kadar. İnşallah ki, bəyənərsiniz. Yani gündelik bu koronavirusla bağlı istirahat veriblər. Evde qalaq ve xəstəlik düşməsin bizə. Özümüzü qoruyaq, aləmimizi qoruyaq. Sizden de her şəxsdən xahişim budur ki, evde qalın. Özünüzü qoruyun, özümüzü qoruyaq, ailəmizi qoruyaq devizi ilə. Bu yani evdə qalanda da həyatımızda işləyə bilərik. O demək deyil ki, evdə qaldıq, oturmalıyıq evdə. Yox. Həyatımızda işləyə bilərik, bacamızda işləyə bilərik. Çölə çıxmamaq şərtində, başqaları ilə ünsiyyətdə olmamaq şərtində işimizi görə bilərik. Bu qədər. Nə deyə bilərik başqa? Başqa deyə bilmədiyim sözlərimiz bu qədər. Yani bu da naradır. Hələ bir çıxartmamışam çölə gəzdirməyə. Birazdan o da hazırlaşır. Narada gəzməyə gedəcəkdir. Nara ağıllı qız, ağıllı qız. Naran xaşının sümükləridir bu da. Bir vedrə xaşa sümükdür. Çıxartmışam, qoymuşam bura. Yeyibdir xaşın sümükləridir. Yani kimsə inanam, ola bilsin fikirləşir ki, bu xaş yeməz zat, ona söhbətdir, xaş yedirdir. Abil Naraya. Bəli, mən xaş yedirdirəm ki, Narada bilənsin ağıllıdır. Bax görürsüz, pilləkəndir başmaq istəyir az qala. Hə. Yəni Nara ağıllıdır. Yeri yurdu da normal təmiz, yaxşıdır. Aha, çıxdı, çıxdı pilləkən, çıxdı, çıxdı, çıxdı. Ay sağ ol çıxdı. Bu qədər. Bu da o birisi armud ağacımızdır. Bunu da hər il gəlin kimi çiçəkləyir, amma 15-20 dənə üstündə saxlayır. Ya yerindəndir, bilmirəm nədirsə. Biri tam açıbdı, o da çiçəyin biri tam açıbdı. Onun birisilər də çiçəkdi, açırlar. Bu da alma ağacıdır. Niyəsə bilmirəm. Bu tumur, düzdür, bir iki yerdən açıbdı, amma yəqin bu gec yarpaqlayır. Bu qədər. Sağ olun. Bəyənməyi unutmayın. İnanıram ki, hər kəs evdə qalıb və bu koronavirusla bağlı mübarizə aparacaq ki, heç kəsə xəstəlik keçməsin. Sağ olun, var olun, bəyənməyi unutmayın. Yorumlar da yazın. Gözləyirəm sizdən gələn sualları. Hər kəsin sualına saygı ilə yanaşıram və hər kəsin sualına cavab verməyə hazıram. Çox sağ olun, var olun.